Cinayətkara bu əhali necə inansın? Bu səhiyyə sisteminin başında duran nazir deyir ki, biz əhaliyə deyə bilmərik ki, o vaksini neçə alırıq? Niyə deyə bilmirsən? Nədir qarnımın sancısı? Öz pulundan almışsan. Sən Azərbaycan veri ödəyicisinə məlumat verməlisən ki, Pfizer-i neçə gətirsən Azərbaycana, Sputnik V-ni neçə gətirsən, nə bilim, Sinovac-ı neçə gətirsən. Azərbaycan cəmiyyəti bilməlidir ki, ümumiyyətlə bu proseslərə nə qədər pul xərclənir. Ölkədə iqtisadiyyat il yarımdır dayanıb, ölkədə inkişaf yoxdur, insanlara sən 190 manatı verə bilmirsən, ölkədə 2 milyon işsiz var, uşaq pulu vermirsən, təqaüd yaşını qaldırırsan, xərclədiyin pullar da şəhərdə tikililəri də, nə bilim, alınan maşınların da qiymətinə baxsan, görsən kimlərsə qazanır burada. Kimlərsə bu məsələdə də əllərini qızdırırlar. Əlbəttə ki, Azərbaycan cəmiyyəti bu vaksinasiya prosesinə inanmayacaqlar. Vaksinasiya prosesinə inanmamanın başqa səbəbi də Azərbaycanda maarif işinin aşağı səviyyədə olmasıdır. Azərbaycan hakimiyyətinin nümayəndələri, Azərbaycan səhiyyə sisteminin rəhbərində olan şəxslər Azərbaycan vətəndaşına vaksinasiyanın əhəmiyyəti barədə, vaksinasiyanın mahiyyəti barədə, vaksinasiyanın məqsədə uyğunluğu barədə lazım olan zəruri məlumatı vermirlər. Orta statistik Azərbaycanı, tibbi savadı olmayan, tibbi bilikləri olmayan, səhiyyə sisteminə aid olmayan insanlar Sputnik V-nin orqanizmdə hansı dəyişikliklər törədir, hansı orqanizmdə sistemlər dağılır, vaksinasiya zamanı hansı proseslər baş verir, hansı xəstəliklərdə vaksinasiyanın tətbiq olunması mümkündür, hansında mümkün deyil kimi məlumatlar cəmiyyətə verilmir. Misal üçün, Azərbaycanda bir bölgə var. Kimlərəsə Pfizer vurulur, bilirsiniz ki, Azərbaycanda məlumat üçün deyirəm, 400 min doz Pfizer gətirilir. Bəli. Bu 400 min doz Pfizer gətirildiyi halda niyə Azərbaycanın əhalisinə, Sputnik və əksəriyyətinə Sinovac tətbiq edilir? Amma bir qisim elit adamlara Pfizer vurulur. Niyə görə bu fərq olmalıdır? Niyə Azərbaycan cəmiyyətinə məlumat verilmir və Azərbaycan cəmiyyəti istiqamətləndirilmir ki, niyə görə Azərbaycanda 80% insan vaksinasiya olunmalıdır? Bizim işə yaramayan baş nazirimizin dediyi kimi, imzaladığı sənəddə kimi 20% vaksinasiyadan azaddır. Nəyə görə Azərbaycan Respublikasının prezidenti deyir ki, vaksinasiya könüllüdür? Azərbaycanda bizim siyasi mənsubiyyətindən şübhələndiyimiz bir sıra hallarda Rusiyanın, başqa düşmən dövlətlərin agentura şəbəkəsi kimi qiymətləndirdiyimiz insanların bu proseslərə rəhbəri elədiyi halda insanlar zorla vaksinasiya cəlb olunurlar. Baxın, polis nəfərləri, sahə müvəkkilləri, JEK rəisləri, icra nümayəndələri, bələdiyyə sədrləri, banka məkdaşları, təhsil sektorunun rəhbərində olan şəxslər, ondan sonra Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri və onun yerli şöbələri, təqaüdçülərə xox gəlirlər ki, 80 yaşında insana zəng gəlirlər ki, biz sənin təqaüdü kəsici, immuniteti zəif olan, evdən bayra çıxmayan, əhali ilə kontakt olmayan insanların zorla vaksinasiya cəlb olunmasında məqsəd nədir? Siz bu milləti qırmaqla məşğulsunuz, siz bu millətin genosidi ilə məşğulsunuz, zaten donsuz da siz bu genosidi həyata keçirdirsiniz də, tərtərdə həyata keçirirsiniz, 2 milyon işsizi olmaqla həyata keçirirsiniz, ailələri dağıtmaqla həyata keçirirsiniz, insanların qidalanmasının qarşısını almaqla, normal qidalanmasının qarşısını almaqla, siz soyqırım həyata keçirirsiniz, insanları stresə salmaqla, insanları stresdə saxlamanın, gedin bugün poliklinikaların qarşısına baxın, gedin bugün asan xidmətin qarşısına baxın, hər yer insanlar növbədədirlər, hamı stres vəziyyətindədirlər, gəlirsən poliklinikanın qarşısına növbəyə durursan, 300 nəfərdən adam artıq vaksin oluna bilməz. Yenə də o insanlar gedirlər evlərinə, sabah gəlib yenə də o növbədə itələşməlidirlər. Və soruşurlar ki, bu insanların yoluxma yeri hansıdır? Yoluxma yeri asan xidmətin qarşısı, yoluxma yeri poliklinikaların qarşısı. Bu başqa yoluxma yeri axtarmaq lazım deyil ki. Ona görə də Azərbaycan cəmiyyətində bu vaksinin özünə həm dövlətə etimad nöqteyi nəzərindən insanlar skeptik yanaşırlar. Çünki bu hökumət Azərbaycan xalqının faydasına bir dəfə də olsun iş görməyib. Sual yaranır, təbii sual yaranır ki, insanlar bu mənə 5 qəpiklik, 30 qəpiklik, 25 qəpiklik maskanı havaya vermədiyi halda xeyirli 40 dolar aldığı vaksini mənə zorla vurdurur, havaya vurdurur. Məntiq yoxdur bunların davranışında. Mənim suyumu kəsir, məni işsiz qoyur, mənə 190 manat vermir, məni məhv edir, mənim həyatımın qayğısına qalır, gətirir mənə vaksin vurdurur. Vaksində mütləq nəsə qaranlıq məqsədi var. Necə olur ki, Prezident Əliyev deyir ki, vaksinasiya könüllü əməliyyatdır. Onun məmurları deyir ki, vaksinasiya olunmayanlar işə baxa bilməzlər. Gör nə yerə çatıb ki, iş.
Vaksindən ölkədə ən bək danışan adam mən. Dünənlərim mənə universitetin rəhbərliyindən göstəriş yap ki, mən gedib vaksinasiya olunmalıyım. Məlumat göndərdim ki, mən vaksinasiyadan imtina edirəm. Görün məni necə işlərsə buraxmırlar. Görün məni necə zorla öz hesabımla məzuniyyətə göndərəcəklər. Bu maraqlıdır mənim özüm üçün. Əgər bunlar utanmadan, çəkinmədən ali məktəblərin müəllimlərini vaksinasiya etdirməyə məcbur edirlərsə, görün başqa binəvaları nə kökə salırlar.